Omikron BA.1 ve BA.2 ştammının XE rekombinatı yayılma sürəti BA.2 ile müqayisədə təqribən 10% daha çoxdur. Ümumdünya Səhiyyə Təşkilatı rəsmi nümayəndəsi Tariq Yazarevic bildirib ki, bu qiymətləndirmələr məhdud ilkin məlumatlara əsaslanır. XE rekombinatı Omikron variantının hissəsi kimi izlənilir. İlk dəfə yanvarın 19-unda Birləşmiş Krallıqda aşkarlanmış bu rekombinata yüzlərlə yoluxma təsdiq olunub. Onun sözlərinə görə, üst tərəfindən COVID-19'un bütün yeni rekombinatlı variantları izlənilir.